Mesele nömrə 7, səhifə 71. Uc nöqtələri L mənfi 5, mənfi 6, M 7, 10 olan LM parçası verilmişdir. X nöqtəsi LM parçasının üzərində yerləşir və LX bərabərdir 4də 1 LM. X nöqtəsinin koordinatlarını müəyyən edin. Yəni, iki dənə nöqtə verilib, ona parça verilib, bir parça verilib, LM parçası. Onun uc nöqtələrinin koordinatları məlumdur. L, mənfi 5, mənfi 6, M, 7, 10. LX bərabər 4-də 1 LM. X nöqtəsinin koordinatlarını tapmaq lazımdır. Belə koordinat sistemində çəksək, L nöqtəsi mənfi 5, mənfi 6, M nöqtəsi 7, 10 və X nöqtəsi də LM'in 4-də 1-nə bərabərdir. Bu olsun ortası, bu da olacaq 4-də 1. Deməli, bu parçanın yarısı. İndi X nöqtəsinin koordinatlarını tapmaq üçün biz bir dəfəlik birbaşa 4-də 1-in hissəsinin koordinatlarını tapa bilmirik. Amma orta hissəsini, yəni bu parçanın yarısının ortasının koordinatlarını tapa bilərik. Bu nöqtənin orta hissəsinin koordinatlarını tapmaq üçün bu iki nöqtənin koordinatlarını toplayıb yarıya bölsək, həmin bu O nöqtəsinin koordinatlarını verəcək. Yəni O nöqtəsinin koordinatı birinci apsis oxunda koordinatı M nöqtəsinin koordinatından və L nöqtəsinin koordinatlarını toplayıb yar bölmək lazımdır. Mənfi 5 üstə gəli 7. Mənfi 5 üstə gəli 7 edir 2, bölünsün 2. İkinci koordinatı ordinat oxundakı koordinatı olacaq. Mənfi 6 üstə gəli 10. 4 bölünsün 2. Yəni, O nöqtəsinin koordinatları 2 bölü 2, 1 və 4 bölü 2, 2. O nöqtəsinin koordinatları tapdıq ki, 1 və 1 və 2-dir. İndi L10-un ortasını tapsaq, L10-un ortası X nöqtəsidir. Bu X nöqtəsinin də koordinatlarını bu üsulla da tapırıq. Yenə də L və O nöqtələrinin koordinatlarını toplayıb yarıya bölsək, X nöqtəsinin koordinatlarını taparıq. Onda X olacaq L və artıq L və L nöqtəsinin koordinatını bilirik, bir də O nöqtəsinin koordinatlarını bilirik. Bu iki koordinata əsasən X nöqtəsinin koordinatını tapacağıq. Mənfi 5 üstə gəl 1, mənfi 4 bölünsün 2, mənfi 2 və mənfi 6 üstə gəl 2, mənfi 4 bölünsün 2, o da mənfi 2. Mənfi X nöqtəsinin koordinatları olacaq mənfi 2 və 2, mənfi 2 və mənfi 2.